Salam hörmətli izləyicilər. Sizlərə 5-11-ci siniflər üçün nəzərdə tutulan Time gündəliyini təqdim etmək istəyirəm. Gəlin gündəliklə yaxından tanış olaq. Ümumiyyətlə gündəliyimiz Azərbaycan Respublikasının ümumi təhsilin dövlət standartlarına və milli kurikulum tələblərinə tamına cavab veribdir. Ümumiyyətlə gündəliyin üz qabığına baxan kimi nə qədər fərqli olduğunu görmək mümkündür. Gündəliyin üz qabığı həm rəngarəng, həm də müxtəlif fənlərlə bağlı maraqlı şəkillər var ki, bu da şagirdlərin diqqətini cəlb edə bilər. Ümumiyyətlə gündəliyimiz 3 hissədən ibarətdir. İlk səhifələrdə müxtəlif fənlərlə bağlı maraqlı məlumatlar, digər səhifələrdə dərs cədvəllərini yazmaq üçün hissə, hansı ki bu hissədə həm şagird, həm də valideynlər üçün maraqlı tövsiyələr, həmçinin gündəliyimizin sonunda isə kiçik summativ və böyük summativ qiymətlərin yazılması üçün cədvəl də öz əksini tapmışdır. Gündəliyimizin ilk səhifəsində qrup işlərini qiymətləndirmək üçün rubrik təqdim olunmuşdur. Hansı ki rubrikdə həm meyarlar, həm keyfiyyət səviyyələri, həm də meyarlara müvafiq keyfiyyət səviyyələrinin təsviri aydın çatdırılmışdır. Bu rubrikdən həm müəllimlər, həm də şagirdlər istifadə edə bilər. Belə ki, şagirdlər rubriklərdən istifadə etdikdə özünü qiymətləndirmə bacarıqları inkişaf etmiş olacaq. Daha sonra gündəliyimizin növbəti səhifəsində Azərbaycan dili fənni ilə bağlı maraqlı tapşırıqlar öz əksini tapmışdı. Belə ki, gündəliyimizdə danışma, dinləmə, həmçinin oxu bacarıqlarını formalaşdırmaq üçün müxtəlif tapşırıqlar var. Ən əsası şagirdlərin oxuyub anlama bacarıqlarını inkişaf etdirmək üçün müəyyən strategiyalar da öz əksini tapmışdı. Həmçinin şagirdlərin yazı bacarıqlarını inkişaf etdirmək üçün də esse bacarının formalaşması üçün tapşırıq da öz əksini tapmışdı. Növbəti səhifəmiz ingilis dili fənni ilə bağlıdır. İngilis dili fənnində də biz müxtəlif tapşırıqlar, həmçinin müəyyən dil qaydası və şagirdlərdə esse yazmaq bacarıqlarını formalaşdırmaq üçün tövsiyələr, həmçinin oxu bacarıqlarını, oxuyub anlama bacarıqlarını inkişaf etdirmək üçün bir oxu mətni var ki, şagirdlər bu tapşırıqları icra edəndə öz bacarıqlarını daha da möhkəmləndirmiş olacaqlar. Növbəti səhifəmiz riyaziyyat fənni ilə bağlıdır. Riyaziyyat fənni olan hissəmizdə isə şagirdlərin təməl biliklərini formalaşdırmaq üçün müxtəlif düsturlar öz əksini tapıb. Hansı ki, hansı sinifdə oxumasan asılı olmayaraq, şagirdlər riyazi tapşırıqları yerinə yetirən zaman buradakı məlumatlardan istifadə edə bilər. Burada trigonometriya ilə bağlı, inteqral, törəmə ilə bağlı çox vacib düsturlar öz əksini tapmışdır. Hansı ki, gündəliyin bu hissəsi şagirdlərin yaddaş kitabçası rolunu da oynamış olacaq. Növbəti səhifələr isə təbiət fənlərindən bağlıdır. Belə ki, kimyadan atom, molekul, həmçinin mol anlayışı, Avogadro qanunu haqqında məlumatlar, fizikada isə fiziki düsturlar, hansı ki, şagirdlər müxtəlif məsələlərin həllində, tapşırıqların icrasında həmişə istifadə edəcək. Növbəti səhifəmiz biologiya ilə bağlıdır. Belə ki, burada şagirdlər insan skeleti, insanın daxili quruluşu, hüceyrənin quruluşu, canlı orqanizmlərin təsnifatı, nukleyin tufları ilə bağlı maraqlı məlumatlar əldə edəcəklər. Növbəti səhifələrimiz isə coğrafiya və tarix fənləri ilə bağlıdır. Coğrafiya olan hissəmizdə Azərbaycanın iqtisadi rayonları və daha maraqlı məlumatlar, tarix fənni olan hissədə isə həm Azərbaycan tarixi, həm də dünya tarixi ilə bağlı müxtəlif dövrlərə aid maraqlı hadisələrin tarixi də öz əksini tapmışdı. Belə şəkillər formasında verilməsi xüsusi diqqət çəkir. Gündəliyimizin növbəti hissəsi isə dərs cədvəlləri ilə bağlıdır. Hansı ki, dərs cədvəllərimiz həftənin 6 günü üçün nəzərdə tutulub. Şagirdlər burada gündəlik keçirəcək dərsləri, həmçinin müəyyən qeydləri və burada müəllimlər üçün də formativ rəyləri yazmaq üçün də yer də təyin olunmuşdur. Bildiyiniz kimi, biz formativ qiymətləndirmə zamanı rəqəmdən, baldan istifadə eləmirik, yalnız rəylərdən istifadə eləməyimiz lazımdır və məhz müəllimlərin rəyləri daha yaxşı yazması üçün də müəyyən yerlər öz əksini tapır. Gündəliyin sol aşağı küncündə şagirdlər üçün müəyyən tövsiyələr də var. Hansı ki, bu tövsiyələri şagirdlər oxuduqda onlarda müxtəlif bacarıqlar formalaşa bilər. Bu tövsiyələr olan hissədə şagirdlərin 21-ci əsr bacarıqlarından olan maliyyə savadlığı, vaxtın idarə olunması, əməkdaşlıq, bu kimi bacarıqları formalaşdırmaq üçün maraqlı strategiyalar da vardır. Gündəliyin sağ aşağı küncündə isə valideynlər üçün xüsusi mesajlar da öz əksini tapmışdır. Hansı ki, bu mesajlar valideynlərə övladları ilə düzgün münasibət qurmağa, həmçinin valideynlərin maariflənməsi üçün çox önəmlidir. Belə ki, bildiyiniz kimi gündəliyimiz daha çox yeniyetməlik dövründə olan şagirdlər üçün nəzərdə tutulduğuna görə, məhz valideyn üçün yazılan tövsiyələrdə mütləq yeniyetmələrlə işləmək üçün müxtəlif strategiyalar, onları düzgün anlamaq üçün tövsiyələrimiz də öz əksini tapıb. Gündəliyimizin son hissəsi isə
kiçik summativ və böyük summativ qiymətləndirmənin nəticələrini yazmaq üçün yaxşı bir cədvəl tərtib olunmuşdu. Hansı ki, bu cədvəldə həm şagirdlərin aldığı bal, həm də qiymət üçün ayrıca xanalar var. Bu cür cədvəlin olmasının hansı üstünlüyü var? Bildiyiniz kimi, KESİQE və BESİQE müxtəlif aylarda yazıldığına görə gündəliyin müxtəlif hissələrində qeyd olunurdu və şagirdlərin qiymətləri ardıcıl görsənmirdi. Amma bu cədvəlin olması şagird özünü həm də valideyn, övladın inkişaf dinamikasında izləyə bilər. Gündəliyin ən son səhifəsində şagirdlərin günlərini düzgün planlaması üçün belə bir cədvəl təqdim olunub, hansı ki şagirdlər öz günlərini, idman günlərini, musiqi günlərini, ev tapşırıqlarını burada rahatlıqla yaza bilərlər. Bu qədər faydalı məlumatlarla zəngin olan gündəliyimizin qiyməti cəmi 3 manatdır. Hörmətli izləyicilər, hər kəsə bu gündəlikdən istifadə etməyi tövsiyə edirəm.